Bugün Avro 2024-də D və E qruplarının görüşləri keçiriləcək. Əvvəlcə Bakı vaxtı ilə saat 17-də Rumıniya və Ukrayna yığmaları üz-üzə gələcək. E qrupunun qarşılaşmasını Glenn Newberg'in başçılıq etdiyi İsveçli Hakimlər Briqadası idarə edəcək. Saat 20-də isə bu qrupun digər oyunu başlayacaq. Frankfurt şəhərində təşkil olunacaq maçda Belçika və Slovakiya futbolçuları münasibətlərə aydınlıq gətirəcək. Bu görüşdə ədaləti Halil Umut Millerin rəhbərliyi etdiyi Türkiyəli Hakimlər Briqadası qoruyacaq. Avro 2024-ün növbəti yarış gününə D qrupunun maçı ilə yekun vurulacaq. Düsseldorf şəhərindəki Merkur-Spil Arena'da yarışın əsas favoriti hesab olunan Fransa millisi Avstriya seçməsi ilə qarşılaşacaq. Start fiti Bakı vaxtı ilə saat 23-də veriləcək bu oyunu İspanyalı referi Jesus Gil Manzano idarə edəcək. Xatırladaq ki, iyunun 14-də başlayan Avropa çempionatı iyulun 14-ünə dək davam edəcək. Yarışın final qarşılaşması Berlinin Olimpiya Stadion arenasında keçiriləcək.